Hal-hazırda aldığımız xəbərə əsasən məşhur xalq artisti Arif Quliyev koronavirus infeksiyasına yoluxub. Məşhur xalq artisti Arif Quliyevin vəziyyəti hal-hazırda ağır olduğu bildirilir. Allah şəfa versin. Çex Respublikasının Azərbaycandakı səfirinin sabiq müavini Peter Wagner ağır xəstəlikdən sonra dünyasını dəyişib. Bu barədə report Açexiyanın Azərbaycandakı səfirliyindən bildiriblər. Peter Wagner 2014-2018-ci illərdə Çexiya Respublikasının Azərbaycandakı səfirinin müavini vəzifəsində çalışıb.